yukarı burada. Bak buradan yavaş yavaş düş aşağı. Biraz korsinle düş. Sürüştürme. Buradan deme de. Aç, düş de. Yol pisti burası. Düş aşağı bu yol burada. Son yola çıkardık. Dedi benim yola gidiyor. Gerletme ha, yavaş yavaş. Vay be, buran nerede kardeş? Dağ, dere. Gözlü ha, sürüştürersen maşını. Ne işte? Evlere bakıyorlar, bir an kalı be. Bu da bizim güzel kadrotumuz. Saat değil mi efendim başı? Kalıp burada. 59-190 o Ermeni'ndi. Amdı, amdı. Onun gerek gözü verdi, birini bağlayardı. Kardeş çok mutlu. Ne üreğini isteyip ona olabilirsin. Bak da bu tipimi. Bak da uzun tipimi. Yok, sola düz. Bana gel düz. Gözüm mü şey? Ha, bu maşın da bir Ali. Rafiye, Rafiye. Rafiye, yok bas. Ha, bas böyle. Metal içine bas. Değil bas, metala bak bas. Aziz hörmətli qardaşlar, bax bura daşaltıdır. Daşaltı bulağı deyilən bir yer bu. İlham əmi, Cahid, bir də mən, anaq. Həqiqətən də həyatdır, oradan da. Bu bədə yol gəldik, əzab əziyyətlə, amma bu cür bulaqdan su içmək bizə qismət oldu. Bu ağır döyüşlərdən keçəndən sonra. Bax bu qayaların hamısını bizim əsgərlər əlləri ilə silahsız qalxıb. Baxa bilərsiniz. Yo İlham əmi, yo ərzimi. Bura nə bulağıdır İlham əmi? Vətən oğulları vətəni sevir. Vətəni sevəni unutmur vətən. Hər gülü, çiçəyi, çəməni sevir. Vətənə bağlıdır vətəni sevən. Gəzib qarış-qarış doğma vətəni, çoxdur vətən sevər igid tanıdım. Vətəni çox sevir igidlər, yəni olub da əksəri şəhid tanıdım. Şuşa qardaş, Şuşanın yolu qalxırıq 2 kilometr, 3 kilometrdən sonra Şuşaya gidirik. Gözəl məkan, gözəl cənnət. Tam qızı salamlayırıq. Cənnət bir cənnət. Biz axı söylədik sənə erməniyi. Ha qardaşlar, Şuşanın privalın qalxırıq. Gördün indi it kimi qovduq səni. Cəhənnəm ol Qarabağımızdan. Biz axı söylədik sənə erməni. Çəkənlərini torpağımızdan. Gördün indi it kimi qovduq səni. Cəhənnəm ol Qarabağımızdan. Rəhbərimin sözünü eşit, əskərimiz qorxmaz igid. Deyir son nəfəsdə şəhid, Qarabağ Azərbaycandır. Rəhbərimin sözünü eşit, əskərimiz qorxmaz igid. Deyir son nəfəsdə şəhid, Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qalib olan bizlərik,
bizlər isə batil olan millət. Öz yurduna sahib olan bizlərik, məhv olun ey qatil olan millət. Hə, Qəmbərəmi, bax. Ayın sizlərə güllər, Şuşa gülləri. Hə, görürsünüz nə gözəldir. Sənin adın nədir? Sənin adın nədir, bilmirsən? Qəmbərəmi, mama bilə bilir sənin adın nədir? Sənin adın kim tapsana bir qonaqlı? Sənin adı. Hə, sənin adı nədir? Qardaşlar. Şərəfsizlər orada lobiya keçirmişlər. Böyə gözəl cədər düzülür. Baxa bilərsiniz. Hər birinizi salamlayıram. Allahın salamı olsun sizlərə. Ağdam birliyi Cıdır düzündəyik. Cahid qardaşımız, sonra Aydın qaqamız, sonra İlham əmi. Hər birinizi salamlayıram. Allahın salamı olsun sizlərə. Bura cıdır düzdür. Gözəl igid qardaşlarımız bu məkanda. Aşağıda çayın səsi gəlir. Cıdır düzündən çıxdıq. Nədir? Hələ əlxanın dərdələsi. Hə, dikilir.
olsun kardeşler, burası Şuşamızın güzel tarihi, ebedi meçididir. Neçə əsrlər bu qalan meçididir. İlham əmimizdir, meçiddə namaz qılacaq. Şuşanın meçidində. Allah Teala hər birinizin canını sağ eləsin. Bu gözəl qədimi gülab suyudur. Bunu mənim babam əhd eləmişdi. Qarabağ çıxanda başqıcılıq vaxtı bunu özü götürür burada. Və əhd elədi ki, havaqçı Şuşa qaydanda bunu aparıq bu əsiz yerinə. Bu əsrlərlə də olan bir gülab qaldı. Heç qiymət olmayan bir tarixi bir şeydir. Mən də bunu babamın əhdinə görə bu Şuşa meçidinə onu qaytarıram ki, yəni əhdi qəbul olsun. Öpürəm sizləri, bağırma basıram. Allah sizləri qorusun. Ağdam Birliyin Şuşadan Allah'ın salamı olsun sizlere. Zahiddi, İlham əmindi. Qəşəng, gözəl havadır. Bülbüllərin səsi. Üzeyir Hacıbəyovun, Natavanın heykəli. Allah sizleri qorusun. Görün nə gözəl məkandır. Görün nə gözəl düzəlir buralar. Öpürəm sizleri. Ağdam Birliyi. Ha kardeşler, bak burada Şuşa. Bakın, sökülür, düzelir. Bak bu bina sökülür. Bak gördüğünüz bu yer. Bu da Cahid Əmioğlu'nun xalası gilin evidir. Gəlmişik bura. Okayla gəlib çıxmışıq. Bak gördüğünüz yer Şuşadır. Baxa bilərsiniz. Coşkun, sizin ev haradadır bilmirəm. Amma çalışacağım bir gün tapım. İndi kilisə var orada, yaşıl rəngdə dikilir. İnşallah oranı da çəkərəm. Gün düşür, yaxşı çəkmək olmur. Salamlayıram sizi Şuşadan. Ha, Coşkun qaqa, bax gör burada hansı evdir. Sən deyən ev, bax. Baldırın tanısı. Bax, sizin küçə təxmini. Şuşanın gözəl məhəlləsi. Bax deyirdim altı qaraş. Bax da bir yer var altı qaraş. Yəqin ki burada qaraş yox diyor. Bura deyir. Bir də o tərəfə çay. Qaraj gəldi. Qaraj buna deyirdi. 57 nömrəli. Səhvləmirəm ki. Yama da var içində. Ha, bizim uşaq. Salamlayıram sizi Şuşadan kardeşler. Her birinizi.